Hələ də bu keyfiyyətsiz yağlardan Azərbaycanda can qurtarmaq olmur da. Nə qədər yaxşı yağ satırsan sat, yenə də gedib orada, burada, əllərinə keçən yerdə 1 manatlıq yağlarla dəyişir. Bəlkə də 1 manatlıq yağları 50-100 manata satırlar bunlara, bunlar dəyişirlər. Yaxşı, bir belə yağ olar, bir fikir ver, gör, hələ bura baxın. Baxın, bu tamamilə kartelin demək olar ki, ağzını tutacaq, baxın. Tamamilə kartelin ağzını tutacaq, kəpkinin ağzını tutacaq, bu motor çox işləməz. Bu motor çox işləmə. Nəyə görə? Bu yağ tamamilə maşın 90 dərəcəyə çatandan sonra bu artıq yumuşalmaya başlayır. Yəni bu heç bir halda normal yağ ola bilməz. Bu ən ucuz yağ istiliyə dözməyən bir yağdır. Görürsünüz, bax, filtri də nə qədər sıxıbsa təmiz yanıb. Ya gec dəyişibdir bu yağı. Gec də dəyişib necə? Ha, yadınızdadır. Mən bir dəfə Almaniyadan gələn avtomobilin 54 min sürülmüş kastrol yağı ilə dəyişmişdilər. 54 min sürülmüşündə belə bir şey yox idi. İndi nə oldu yaxşı? Lap bunu 10 min sürməsi 20 min sürsün. 20 minə yağ belə olur. 20 minə bura bax hələ. Elə bir ki, qatıqdır. Tam tutmamış bir qatıqdır. Belə yağ olar. Allah bizləri qorusun bu maşinliklərin əlindən.